Buyurun, özünüzü təqdim edin, ünvanınız. Mən Beybu Tavakarlarım, Hacatamlı kənd sakini. Buyurun, problemlərinizi deyin. Bizim problemimiz odur ki, biz İsmaili rayon məhkəməsinə müraciət eləmişdik torpağımıza görə. Bu torpağımız İzzət Qubatov əlimizdən alıb, şümlüyür, nə bilim, əkib becəri neçə ildir, neçə illərdir. 2013-cü ildən bəri mən onun dalınca gəzirən torpağımızı qaytarıb verir. Bu il indi də məhkəmə, işimiz məhkəmədədir. İsmaili rayon məhkəməsinə verdik, yenə onların monolit şirkətinə verib, deyir, özü deyir ki, yəni İzzət Qubatov deyir ki, monolit şirkətinə vermişsiniz o vaxt. Biz monolit şirkətinə heç bir vaxt zat verməmişik, torpaq verməmişik. İzzət Qubatov əkir indiyə kimi, indiyə kimi əkir. Amma İsmaili rayon məhkəməsi, məhkəməsinə müraciət elədik, imzalarımızı da yolladıq, xətşünaslıq. Bəli, Ədliyyə Nazirliyinə. Ədliyyə Nazirliyinə yolladıq, imzalarımız düz gəlmir. Sonra müraciət elədi, orada da torpağı bizə qaytarmadı İsmaili rayon məhkəməsi. Təzədən müraciət elədi Şəki Apellasiya Məhkəməsinə. Orada Ələddin Mirzəyev. Ələddin Məcidov. Ələddin Məcidov. Birinci, iki, dört məzad iclas oldu. Dördüncü, haradasa üçüncü iclasda o bizə dedi ki, bəs torpaq sizindir, bu zadı imzalarınız ayırdı olunmadı, nətər bu ekspertizə bizim imzalarımızı ayırt eləmədi, iki dəfə verdik. Rayon, İsmaili rayonuna da məhkəmədə olanda orada da zadı imzalarımızı verdik, Şəki Apellasiya Məhkəməsində də imza verdik, nətər şeydirsə ayırt eləyə bilmədilər imzalarımızı. Sonra bu Yekun qərarı necə oldu Şəki rayon məhkəməsinin, apellasiya məhkəməsinin? Şəki apellasiya məhkəməsi birinci bizə dedi ki, hal-hazırda dedi, bu xanımın sənədləri var əlində, özü əkib, birinci il idi özümüz əkdik də sənədlərimizi təzəliyəndən sonra özümüz əkdik. Dedi ki, bu xanımındır da bu torpaq, siz haradan buna əl atırsınız ki, bu torpaq bizimdir. Nə dedi, monolit şirkətinə aid deyil, nə sənə aid deyil, sənətlər hamısı bu xanımındır. Sonra dördüncü məclisdə biz gedəndə nə heç nə danışmadılar, nə heç nə demədilər, elə nə tərsə... Qərarı onların xeyrinə verdilər. Hə, qərarı onların xeyrinə verdi. Bu sənədlərin verilməsində, bax, siz iddia edirsiniz və sənədlərdən də məlumdur ki, sizin adınızdan saxta imzalar var orada. Övladlarınızın sizin adınızdan saxta imzalar atıblar ki, güya siz həmən torpağı manalı şirkətinə vermişsiniz. Siz bunu qəbul eləmirsiniz də? Xeyr, xeyr. Biz nə manalı şirkətinə torpağı verməmişik, nə də mənim uşaqlarımın, mənim imzam olmayıb. O vaxtı da 2004-cü ildə sentyabr ayında olub bu zat hadisə. 2004-cü ildən bəri o izzət əkir. Biz monolitə verməmişik. Siz torpağı sadəcə müvəqqəti istifadə edir? İcarəyə vermişik, müvəqqəti. Aranızda icarə ilə bağlı hər hansı müqavilə varmı? Olmayıb. Yəni, yaxın qohuma vermişsiniz də torpağı. Etibar edib qohuma vermişsiniz torpağı. O da bundan istifadə edib sənədləri saxtalaşdırıb öz adına keçirdib və qeyd edir ki, bugün manalı şirkətinə verilib. Bəs manalı şirkəti də gəlib məhkəmə prosesində iştirak edir. O da deyir ki, torpaq bizə məxsusdur və bu haqda nəsə deyirmi manalı şirkətin nümayəndəsi? Bu haqda manalı şirkətin nümayəndəsi heç nə demədi. Heç nə demədi, bircə deyir ki, hə, o vaxtı verib, nə bilim, zadı yer dəyişikliyi olubmu, nədir mi, elə, torpaq dəyişikliyi. Amma bizim torpağımızda
heç onlara yaxın da, neçə kilometr yaxın da üzüm bağı yoxdur. Bəli. Yoxdur. Özlərinə fırıldaqla, yalanla, neçə ildir əkir, becərir, nə bir təzminat vermir, nə ağır bu cəmaat kimi gətirir bir cəmaat verir elə icarəyə. Gətirib 300 kilo, 400 kilo arpasın, buğdasın verir. Ondan da biz həsrətik. Kasıb adamım, mənim də uşaqlarım var, nəvələrim var. Nə bilim, xəstəm var evdə, kasıb adamım. Niyə məni bu zülümdə qoyurlar? Hazırda siz Şəki Apellyasiya Məhkəməsinin qərarından da şikayətçisiniz və Ali Məhkəməyə kassasiya müraciət edəcəksinizmi? Eləyəcək, yarlıq qoysa eləmiş. Və deməli, siz hesab edirsiniz ki, həmin şirkətin arxasında duran hansısa məmurlar məhkəmələrə təzyiq etdirirlər və həmin şirkətin xeyrinə qərar verirlər. Və bu qərarın da verilməsində, işin gəlib bu səviyyə çıxmasında İzzət Qubadovun əli var, vaxtilə saxtalaşdırır sənədlər. Belə deyirsiniz. Bəli, bəli, bəli. İzzətin zadı o əli var. Çünki o apellyasiya məhkəməsində o torpaq, Oktay Məcidov dedi ki, torpaq bunlarındır. Bizimdir torpaq, bizə dedi. Bəli. Bu, sonradan o məhkəmədə iştirak eləmədi. Deməli, hakim Ələddin Məcidov bir əvvəlki proseslərdə sizin xeyrinizə danışıb, sonra yekunda heç bir şey fikir bildirmədən onların qarşı tərəfin xeyrinə qərar. Bəli. Bu onu deməyə əsas... Axırıncı dəfə mən özüm xəstə idim, zülümdən getmişdim mən ora. Bircə kəlmə bizə tərəf heç demədi də, bu çevrilib demədi ki, ya nə var, nə yox, promoy verdi onlara torpağı. Yekunda hara müraciət etmək istərdiniz, hansı dövlət qurumlarına müraciət etmək istərdiniz? Birinci olaraq Mehriban xanıma müraciət edərdim ki, qadınların axır zadını, əziyyətini görər də bilər ki, nə zülümlər çəkir qadın, nə zülüm çəkir. Mən özüm başsız ailəyim, başsız ailəyim. 180 manatla mən bir sürü külfət dolandırıram. 180 manat, onun da yarısı kreditə gedir, 100 manatla mən dolanıram. Buna dolanmaq deyirsə, mən bir ağır... Şəkər xəstəsiyəm, təzik xəstəsiyəm, ürək xəstəsiyəm, laf birinci problemim ürək xəstəsiyəm. Bir dərman ala bilmirəm mən. 100 manatla mən uşaqları yola salım, özümə dərman alım, o vəziyyətdir. Heç bir yandan da köməyimiz yoxdur. Yəni, müraciət edirsiniz ki, sizin işinizə ədalətli baxılsın və Ali Məhkəmə heç olmasa tapdalanmış hüquqlarınızı bərpa etsin. Əlbəttə. Təşəkkür edirik. Mən ancaq onu istəyirəm ki, bu tapdalanmış hüquqlarınızı bərpa eləsin. Təşəkkür edirik. Hörmətli izləyicilər, İsmaili rayonunun Hacət Əmri kəndindəyik. Vətəndaşın Manalit şirkətinə qarşı iddiası var və onun torpağını əlindən aldığı üçün saxta sənədlər əsasında, saxta imzalar əsasında etirazını bildirir. Birinci, ikinci instansiya məhkəmələri vətəndaşın əleyhinə qərar verib və hazırda iş Ali Məhkəmə səviyyəsində qalxıbdır. Ümidvarıq ki, proses yaxşı nəticə ilə yekunlaşacaq. Təşəkkür edirik.